Bəzi qrup revmatizmal xəstəliklər bel ağrıları törədə bilirlər. Bu zaman xəstələr rentgen və yaxud da MRT çəkdirmək məcburiyyəti qarşısında qalırlar. Təbii ki də iltihablı bel ağrıları törədən revmatizmal xəstəliklərlə mexaniki bel ağrıları tamamilə fərqlənir. Revmatizmal xəstəliklərin törətdiyi iltihablı bel ağrıları daha çox səhər istirahətlə artan bel ağrıları olur. Uzandıqda, o xəstələr oturduqda bel ağrıları artır. Hərəkət etdikcə isə və yaxud da fiziki işlə məşğul olduqda ağrıların azaldığını vurğuluyurlar. Mexaniki bel ağrıları isə ağır qaldırdıqda və yaxud da xəstə ayaq üstə çox durduqda bir əşyaya güc etdikdə bel ağrılarının artdığını vurğuluyurlar. Bu zaman bizim köməyimizə təbii ki də çəkilən rentgen və MRT-lər köməyimizə çatır. Amma çəkilən MRT və bel rentgenlərinin xüsusiyyətləri tamamilə fərqli olmalıdır. Bu zaman bizim köməyimizə çatan təbii ki də sakroiliak oynaq rentgeni dediyimiz görüntüdür. Sakroiliak oynaq onurğanın bitdiyi, çanaq sümüyünün birləşdiyi hissədə olur və bu oynaq popoda yerləşir. Burada olan ağrı və iltihabı digər oynaqlardan fərqli olaraq xəstələr hiss etmir. Ağrılar daha çox bel nahiyəsinə, gluteal nahiyəyə, bud nahiyəsinə yansıya bilir. Və xəstələr belləri ağrıdığı üçün çox zaman bel rentgeni çəkdirirlər və yaxud da bel MRT-si etdirirlər. Bu zaman kiçik protuziya və yaxud da ki yırtıq gördükdə ağrının məhz onunla ilgili olduğunu düşünülür və o yüzdən xəstələr müalicə almağa başlayırlar. Amma iltihablı bel ağrısını törədən söylədiyimiz kimi sakroiliak oynağın alınan rentgeni və MRT-si isə tamamilə fərqli nahiyədədir, fərqli oynaqdadır. O yüzdən də mütəxəssis mütləq bir mənalı şəkildə bu ağrıların xüsusiyyətini nəzərə alaraq rentgen və ya MRT istəməlidir.